İnsana iman ləzzətli görsənməyəndə günah ləzzətli görsənir. İman həyatı şirin eləyir, yaşayışı mənalı eləyir. İmam Hüseyin əleyhissalam Ərəfə duasında ona görə buyurur, İlahi səni tapan nəyi itirib? Yəni, həyatın mənası səni tapmaqdadır. Əgər bir insan həyatında səni tapmayıbsa, necə iddia eləyə bilər ki, şirindir mənim yaşayışım? Həyatın şirinliyi sənsən, həyatın mənası sənsən Allah. Allahdır insanın həyatında şirinliyi verən. Allah olmasa həyatın nə şirinliyi, həyatın nə dadı, nə mənası, nə marağı. Səni tapandan sonra həyat nə qədər çətin olsa da, çətinlik özü şirin görsənir. Səni tapan nəyi itirib? Yəni, səni tapandan sonra, sənə iman olandan sonra, səni itirməmək üçün hər şeyi itirməyə hazırdır. Bu hala düşür insan. Ki, ilahi, yetər ki, səni itirməyim. Səni itirməmək üçün nəyi desələr itirməyə hazıram. Səni tapandan sonra insan hər şeyi verər, tək səni itirməsin.